Hamımızdan zəhləm geyir, hamımızı çox istəyir. Artıq 11 illik məktəb həyatı arxada qalır. Onlar yeni həyata addım atırlar. Bəs məzunlar bu günlərdə hansı hissləri keçirir? Gəlin cavabları elə onların özündən eşidək. Çox xoşbəxtəm məktəb qurtardı deyə. 11-ci sinifin bitiririk. Hardasa bir həftə qalıb biz 3 nömrəli məktəbdən məzun oluruq. Bitirməsinə görə kədərlənirik, eyni zamanda sevinirik. Hal-hazırda 4-cü qrupa hazırlaşıram. 4-cü qrupda ən sevdiyim fən biologiyadır. Ona hazırlaşmaq həm qürur hissi kimi gəlir, təbiəti, heyvanları, insanı öyrənmək. İnşallah hər kəsə ali məktəbdə qəbul olmasını arzulayıram. Uğurlar arzulayıram. İnşallah ki, sağ-salamat məzun olacağıq. Heç birini görəsi deyiləm. Hamımızdan zəhləm geyir, hamımızı çox istəyir. Belə, sadə olun, sadə. Son zəng ilə bağlı biraz həyəcanlıyam. Həm imtahanlar, həm son zəng həyəcanı. Daha çox imtahanlara fokuslanmağa çalışıram. Yəni, həyəcanlı bir perioddan keçirəm. Ümid edirəm, uğurlu olar imtahanlarım da, son zəng də xeyli keçər. Məktəbi bitirirəm deyə biraz kədərliyəm açığı. Nə də olsa 11 ildir məktəbdə oxuyuram. Məktəbin bitməsinə çox az qalıb və məktəbin bitməsinə kədərlənirəm, çünki 11 ildir sinif yoldaşlarımla ayrılmaq həqiqətən çox çətin histir. Ancaq yəni kədərliyəm, pis oluram, həm də həyəcanlıyam. İnşallah yaxşı olar. Məktəbimi də çox sevirəm, bitməsinə çox üzülürəm. Ən sevdiyim fən də informatika fənnidir, çünki müasir dövrün tələbatıdır. Bu qədər. Son zəng barədə də bu şeydə deyə bilərəm ki, layiq olan hər kəsin həyatında uğurlar arzu edirəm. Məktəbi bitirdiyim üçün biraz kədərliyəm açığı. Yəni, sinif yoldaşlarımla, müəllimlərimlə ayrıldığım üçün. Amma eyni zamanda sevincliyəm, çünki daha üst bir ali təhsillər keçirəm universitetə. 11 ildir məktəbdə oxuyam, 2015-ci ildən. Yəni, bu məktəbdə çox xoş xatirələrimiz keçdi. Məktəb mənə çox yaxşı dostluqlar qazandırıbdı. Yəni, həm bitməklə həm sevinirəm, həm də üzülürəm. Sevinirəm ki, artıq universitet həyatı başlayır. Yəni, kədərlənirəm ki, artıq dostlarımı bəlkə də ayrılırıq. Yəni, üstümüzdə olan, əziyyəti olan bütün müəllimlərə dərin təşəkkürlərimi bildirirəm. 11 ili başa vururuq. Gələcək həyatımızda hamıya uğurlar arzulayıram. Bakı Xoreografiya Akademiyasına hazırlaşıram. Balacaqdan bu sənət həvəsim olubdu. Yəni, balacaqdan rəqsə həvəsim var. Bizim ailədə də yəni rəqsi sevən hər kəs çox sevir. Oradan maraq yarandı. Sonradan sənətimi daha da irəliyə aparmaq üçün hazırlaşmağa başladım. Bir çox səhnələrdə, tədbirlərdə çıxış almışam. Yəni bu sənətdə özümə güvənirəm, daha irəliyə gedəcəyimi bilirəm. Sinif yoldaşlarımızdan həmişə mehriban olmuşuq. Yəni bir-birimizə qarşı həmişə saf düşüncələrimiz olubdu. Məktəbin qurtarmağına bir yandan üzülürəm. Yəni içimdə qəribə bir hiss yaranıbdı. 11 ildir bir yerdə olduğum uşaqlardan, müəllimlərdən ayrılmaq bizi üzür. Məktəbdə keçirdiyim xoş, pis, yaxşı xatirələr həmişə qəlbimdə qalasıdır. Tibb universitetini qazanmaq istəyirəm, Azərbaycan Dövlət Tibb Universitetini. Bu yolu seçməkdə mənə valideynlərim, məktəb müəllimlərim çox kömək olublar, çox dəstək olublar. Təbii ki, son zəng yaxınlaşır, bir qədər kədərliyik, amma bir yandan baxanda ki, hər son yeni bir başlanğıcdır. Ki, bu son zəng bizə yeni qapılar açasıdır, böyük uğurlar açasıdır. Gələcək həyatımızda çoxlu uğurlar, sevinclər yaşayasıyıq və əlbəttə ki, kədərliyik ki, bir daha məktəb xatirələrimiz olmayasıdır. Yəni bu günləri yalnız məktəb xatirələri olaraq xatırlayasıyıq. Son zəngdə də yəni dediyimiz kimi biz həm üzülürük, həm sevinirik ki, biz bundan sonraki dövrümüzdə Bakıda və yaxud da universitet tələbəliklərimizi davam edəcəyik. Məktəb, yəni üzülməyimiz də odur ki, məsələn, tələbəliyimiz, yəni məktəbdə olan dostluğumuz, olan sinif yoldaşlarımızdan ayrılırıq bu il. Ona görə də biraz üzülürük. Yəni bu məktəbə gəldiyimiz gündən bəri də, yəni mən gəldim 8-ci sinifdən davam elədim. O gündən bəri də yaxşı xatirələrim olub sinif yoldaşlarımla. Sağ olsunlar ki, yaxşı dostluq eləməyə bacarıblar. Artıq bu il məktəbimi sona çatdırıram və bu hadisə həm mənim üçün kədərlidir, həm də sevincli bir hadisədir. Təbii ki, bu 11 ildə bir çox xatirələrimiz oldu. Bu çox maraqlı idi hamımız üçün. Son zəngdə, yəni yüksək səviyyədə hazırlaşırıq. İnşallah yaxşı olacaq. Həm sevinəm, həm kədərlənəm. Hər kəsə həyatında uğurlar arzulayıram. Bu sinif yoldaşlarımla ayrılacağıma görə çox kədərliyəm. Və bu il son zəngdir və yüksək səviyyədə də hazırlaşırıq. İnşallah yaxşı olacaq. Bu il son ilimizdir
həm kədərliyik, həm də sevincliyik. Müəllimlərimizə təşəkkür edirəm. Bu illərdə həmişə bizə dəstək olublar. Həm təhsilimizdə, həm həyatımızda. Həqiqətən uşaqlarla da ayrılırıq, amma həyatımızda yeni bir səhifə açılır deyə bir yandan da həyəcanlıyıq. Hər kəsə təşəkkürlər. Ən yaxın rəfiqəm Zülfiyyədən ayrılaram deyə düşünürəm, amma biz universitetdə də bir yerdə olarıq yenə. Hara getsək də bir yerdəyik. Həm də müəllimlərimdən ayrılıram deyə pis olaram, sinif rəhbərlərimdən, fənn müəllimlərimdən. Bu il 11-ci sinifəm, son ilimdir. Həm kədərliyəm, həm sevincliyəm. Amma həyat davam eləyir. İnşallah sinif yoldaşlarım da mən də ali məktəbə qəbul olasıyıq və bunun da ardı olasıdır. Ümid edirəm ki, hər kəs özünə arzuladığı həyatı yaşayar və həyatda bol uğurlar əldə eləyər. Ümidvaram hər birimiz tələbə adını bu il əldə edərik, istədiyimiz universitetə daxil olarıq və düşünürəm ki, buradan bir çox sinif yoldaşımla, yəni son zəkdən sonra da görüşəsiyəm. Yəni inşallah 10 illik, 15 illik, 20 illik bunları da keçirmək diləyi ilə, yəni hər birindən sevgilərimi, yəni buradan çatdırıram. Mənim fikrimcə bu məzun günü hər bir şagird və tələbə üçün unudulmaz bir xatirə olaraq qalacaqdır. Mənim üçün də bu son məzun günü həm kədərli, biraz da qürurverici bir histir. Onun üçün kədərlidir ki, 11 il oxuduğum doğma məktəbdən, səmimi müəllim kollektivindən, gözəl məktəb heyətindən ayrı düşmək mənim üçün kədərverici bir histir. Həm də qürurverici hiss olduğu onun üçündür ki, gələcəkdə tələbə adı qazandıqdan sonra yeni həyat başlayır, yeni uğurlar, yeni dostlar qazanırıq. Və mən də məzun olan hər bir dostuma, tələbə dostuma uğurlar arzu edirəm. Universitet həyatına başlayacağıma görə çox həyəcanlıyam. Uşaqlardan, sinif yoldaşlarımdan ayrıldığıma görə həqiqətən çox mənfi təsirdir bu. Son zəng olasıdır və sinifim və məktəbi bitirdiyim üçün çox həyəcanlıyam. Bir tərəfdən də məktəb yoldaşlarım görməyəcəyim üçün də çox məyus qalmışam. Digər tərəfdən də universitet həyatı, insan yeni bir həyatının başlanğıcı üçün də həyəcan hissləri keçirirəm. Məktəb yoldaşları bəzən qırğınlıqlar olsa da yenə də yəni onlar üçün darıxacağımı da bildirmək istəyirəm və bu qədər.